Şəmkir rayon icra hakimiyyətinin vəzifəli şəxsləri tərəfindən külli miqdarda dövlət əmlakının ələ keçirilməsi, vətəndaşların hüquqlarına zərər vurulması ilə bağlı qanunsuz əməllərə yol verilməsinə dair məlumatlar əsasında Dövlət Təhlükəsizlik Xidməti tərəfindən kompleks əməliyyat istintaq tədbirləri həyata keçirilib. Araşdırmalar zamanı xeyli maraqlı faktlar üzə çıxıb. Məlum olub ki, Alimpaşa Məmmədov Şəmkir rayon icra hakimiyyətinin başçısı kimi vəzifə səlahiyyətlərindən sui-istifadə edərək rayonun Çinarlı bələdiyyəsi tərəfindən təsis edilmiş mülkiyyətində 2.844.000 manat dəyərində əmlak olan Çinarlı qəsəbə MMC-nin bütün paylarını oğlu Adilzadə Adil Alimpaşaoğlu və tabiçiliyində fəaliyyət göstərən digər şəxslərə məxsus Şəmkir Səbəti Ticarət Mərkəzi MMC-yə cəmi 40 manata satılmasını təşkil edib. Şəmkir Səbəti Ticarət Mərkəzi Bakı-Qazaq avtomobil yolunun 391-ci kilometrliyində 5 hektar torpaq sahəsində yaradılıb. Mərkəzdə 147 ədəd ağac konstruksiyadan ibarət butiklər, sahəsi 7000 kvadratmetrə yaxın topdan satış ticarətini təşkil üçün qapalı sahələr, sahəsi 500 kvadratmetrdən ibarət ailəvi istirahət yeməkxana binası, sahəsi 2000 kvadratmetrdən ibarət supermarket, 5 ədəd soyuducu anbar var. Alimpaşa Məmmədov oğlu üçün su qiymətinə su zavodu da alıb. Belə ki, sabiq icra başçısı Şəmkir Şəhər Bələdiyyəsi tərəfindən təsis edilən və mülkiyyətində 967.000 manat dəyərində su zavodu olan Abad Şəmkir MMC-nin bütün paylarını oğlu Adil Adilzadəyə cəmi 180 manata satılmasını təmin edib. Nəticədə xüsusilə külli miqdarda dövlət əmlakını mənimsəyib. Sabiq icra başçısı Şəmkir rayonunun mərkəzində yerləşən və 20 yanvar şəhidlərinin xatirəsinə yaradılmış parkın bir hissəsini də özünün yaxınlarına məxsus tikinti şirkətinə satıb. Nəticədə park yarı bölünüb və bir hissəsində çox mərtəbəli binanın tikintisinə başlanılıb. Bunun üçün parkın ərazisindəki çoxlu sayda ağac kəsilib, parka gələnlər üçün nəzərdə tutulmuş avtomobil dayanacağı və sanitar qovşaq sökülüb. Bundan başqa parka bitişik ərazidə yerləşən və dövlət qurumlarının yerləşdiyi bina da sökülüb və yerində yeni yaşayış binasının tikintisinə başlanılıb. Buna etiraz edənlər isə Alimpaşa Məmmədov və əhalıları tərəfindən təzyiqlərə məruz qalıb. Binanın yerində çox möhtəşəm, vaxtilə Ulu Öndərin vaxtında tikilən dövlət, idarə və təşkilatın yerləşdiyi bir bina yerləşirdi. Bu binada Şəmkir Bələdiyyəsi, Şəmkir Şəhər İnzibati Ərazi üzrə Vahidlik, Həmkarlar Təşkilatı, Qaşqınlar Komitəsinin yerli nümayəndəsi, redaksiyalar, bir sıra idarə və təşkilatlar yerləşdiyi halda, demək olar ki, 28-30 təşkilat bu binada yerləşirdi. Bunları köçürdülər və əvəzində yüksək mərtəbəli bina tikdilər. Mən bunu etirazımı bildirdim dəfələrlə. Həm yazılı, həm şifahi şəkildə ki, belə binanın tikilməsi məqsədə uyğun deyil. Ancaq bunlara baxmayaraq, əfsus olar, çünki onlar binanın tikintisinə davam elədilər və bugün Şəmkir Bələdiyyəsi, Şəhər İcra Nümayəndəsi, Həmkarlar Təşkilatı kirayədə yaşayır. Onların özü kirayədə işləyir. Kiraya binalarda, kiraya otaqlarda kiraya haqqı verməklə öz binalarından kənarda fəaliyyət göstərirlər. Alimpaşa Məmmədovun Şəmkir rayon ərazisində abadlıq işlərinin görülməsi ilə bağlı Axstafa su tikinti MMC-nin hesabına köçürülmüş 218.000 manat külli miqdarda pul vəsaitini nağdlaşdıraraq təkrar mənimsəmə yolu ilə ələ keçirməsinə, Şəmkir rayon ərazisində dövlət büdcəsindən ayrılan vəsaitlər hesabına tikinti və abadlıq işləri, əsaslı və cari təmir, habelə yolların təmin edilməsi ilə bağlı işləri yerinə yetirən ayrı-ayrı şəxslərdən ümumilikdə 382.000 manat, rayon ərazisindəki sahibkarlıq və yaşayış təyinatlı tikinti işlərinin aparılması ilə bağlı ayrı-ayrı vətəndaşlardan ümumilikdə 217.000 manat vəsaiti tabiçiliyində olan şəxslər vasitəsilə rüşvət qismində istəyərək almasına əsaslı şübhələr müəyyənləşib. Sabiq icra başçısı korrupsiya və rüşvətxorluq yolu ilə əldə etdiyi pul vəsaitlərini leqallaşdırmaq üçün yollar düşünməyə başlayıb və bu dəfə də ağlına oğlu üçün daha bir müəssisə yaratmaq gəlib. O, mənimsəmə və rüşvət yolu ilə pul vəsaitlərinin əldə edilməsinin həqiqi mənbəyini gizlətmək məqsədi ilə 832.000 manat vəsaitin oğlu Adil Adilzadənin adına təsis etdiyi Asfarel MMC-nin Şəmkir rayonunda yerləşən balıq yetişdirmə və emalı müəssisəsinin tikintisinə və digər xəstlərinə yönəldib. Beləliklə, Alimpaşa Məmmədov qazandığı qara pulları ağartmağa cəhd edib. Asfarel MMC balıq yetişdirmə təsərrüfatı əhəmiyyətinə görə rayonun ən mühüm müəssisələrindən biridir. İstehsal gücünə görə Qafqazın ən böyük balıq yetişdirmə və emal müəssisəsi olan Asfarel MMC Şəmkirçay su anbarının sahilində yerləşir. Müəssisənin tərkibində balıq yetişdirmə hovuzları, balıq emalı zavodu, inkubasiya sahəsi, kürü istehsalı və yem istehsalı zavodu fəaliyyət göstərir. Kür çayında gördüyünüz üzən qəfəslər də
Şəmkir rayonunun sabiq icra başçısı Alim Paşa Məmmədovun oğlu Adil Adilzadəyə məxsusdur. Adil Adilzadə atasının rüşvət və korrupsiya yolu ilə qazandığı pulları legallaşdırmaq üçün yaratdığı az forel MMC-dən xırda forel balıqlarını bu uzən qəfəslərə gətirirlər və burada bir neçə ay yetişdirdikdən sonra yenidən zavoda qaytarırlar və bununla da həmin məhsul satışa çıxarılır. Bura isə Alim Paşa Məmmədovun maralçılıq təsərrüfatıdır. Rayon sakinləri onu həm də maral sevgisi ilə tanıyırlar. Məmmədov rayona icra başçısı təyin edildikdən bir qədər sonra maralçılıq təsərrüfatı yaradıb. Hazırda təsərrüfatın yerləşdiyi ərazi də sabiq icra başçısı tərəfindən zəbt edilib. Bu, həmin ərazidə həm özü üçün təsərrüfat yaradıb, həm də artıq qalan yerləri digər təsərrüfat sahiblərinə icarəyə verib. Maralların tapşırıldığı Kür qəsəbəsinin sakini deyir ki, son günlərdə təsərrüfatla maraqlanan yoxdur. Bu, maralların az qalmaması üçün çalışsa da bunun çox davam etməyəcəyini deyir. Qeyd edək ki, Alim Paşa Məmmədovun xidməti və yaşayış yerlərinə baxış zamanı müxtəlif vəzifəli şəxslərdən, o cümlədən sahibkarlıq fəaliyyəti ilə məşğul olan şəxslərdən alınmış vəsaitlərin siyahları, pul vəsaitləri, sənədlər, iş üzrə əhəmiyyət kəsb edən digər dəlillər aşkar edilərək götürülüb. O, Cinayət Məcəlləsinin 179.4 mənimsəmə, 193.1.1.3.2 cinayət yolu ilə əldə edilmiş pul vəsaitlərini legallaşdırma, 308.2 vəzifə səlahiyyətlərindən sui-istifadə, 311.3.2 və 311.3.3-cü təkrar küllü miqdarda rüşvət alma maddələri ilə cinayət məsuliyyətinə cəlb edilib, barəsində məhkəmənin qərarı ilə həbs qəti imkan tədbiri seçilib. Hazırda cinayət işi üzrə istintaq əməliyyat tədbirləri davam etdirilir.